Azərbaycan-ABŞ münasibətləri ümumiyyətlə Azərbaycanın müstəqillik dövründə həmişə strateji əməkdaşlıq çərçivəsində olur. Azərbaycan ümumiyyətlə istər Avropa üçün, istər Amerika üçün çox maraqlı bir dövlətdir. Elə bir regionda yerləşir ki, Azərbaycanın enerji ehtiyatlarına böyük ehtiyacı var. O cümlədən Azərbaycan ərazisi vasitəsilə Avropa Asiyanı birləşdirən müəyyən dəmir yol xəttləri, müəyyən boru kəmərləri və s. Azərbaycandan keçir. Amma Azərbaycan-Amerika münasibətini mənə elə gəlir ki, əvvəlki səviyyədə, Barack Obama'nın dövründə olan səviyyədə davam edəcək və bundan ümumiyyətlə pisləşməsi gözləmir. Ümumiyyətlə, Azərbaycanın milli valyutasına təsir, əlbəttə, Amerikadakı siyasi proseslə müəyyən təsir göstərə bilər. Amma Azərbaycanın milli valyutasına təsiri ən çox dünya bazarında neftin qiyməti təsir edir. Və bir ki, Azərbaycan özünün içərisində apardığı iqtisadi siyasətdən asılıdır. Əgər biz iqtisadi islahatlar apararaq, hansı ki, Cənab Prezident hal-hazırda başlayıb, iqtisadi islahatları yüksək səviyyədə həyata keçirə bilsək, ithal-ixrac əməliyyatlarında ixracı üstələməsə, yəni ixrac daha çox olsa, o cümlədən ithal-ixracına müsbət saldoya biz nail ola bilsək, kənd sərfat sahəsində, sənayedir, turizm sahəsində ciddi nailiyyətlər əldə edib qeyri-neft sektorunu inkişaf etdirə bilsək, əlbəttə manatın müəyyən qədər qorunub saxlanması mümkün olacaq. Yox, əgər neftin qiyməti aşağı olacaqsa və bu göstərdiyi misallar biz nail ola bilməyəcəksə, əlbəttə manata müəyyən qədər təsir göstərəcək. Açıq istəyirəm ki, nə birinci devalvasiya, nə ikinci devalvasiyada biz gözləmirik. Çünki bizim müəyyən danışıqlarımız gedirdi millət vəkili olaraq, hökumət üzvləri ilə Mərkəzi Bankı rəhbərliyi biz gözləmirdik və fikir verirsə Mərkəzi Bankın rəhbərliyi də son dəqiqəyə qədər devalvasiya olacağını demədi. Hətta televiziyada çıxışlı insanları sakitləşdi ki, devalvasiya olmadı. Görünür, hökumət daxilində müəyyən fikir ayrılıqları oldu və qərar verdi ki, devalvasiya olursun. Əlbəttə, mən bunu sərf adlı məsələ edirəm, devalvasiyanı. Yəni, şok terapiya devalvasiyanı sərf adlı məsələ edirəm. Uşaq devalvasiya gedmək lazımdır. Necə ki, hal-hazırda fikir verirsə, manat misal üçün 1,7 manat 1 dollardır. Yəni, uşaq devalvasiya gedir, bu gedməlidir. O vaxta qədər gedməlidir ki, manat gəlir bazarda tələblə təklif bərabər olsun. Yəni, öz həqiqi real qiymətinin dəyərini bazarda alsın. Necə ki, Qazaxıstan buna getdi, Rusiya buna getdi, hazırda da onlar faktiki olaraq neftin qiyməti aşağı düşür, yuxarı qalxır və ya ithal-ixrac əməliyyatlarında saldo dəyişir və s. Bu da milli valyutaların məzənnəsinə təsir olunur. Mən belə hesab edirəm ki, indiki qəbul edilən qərar mərkəzi banklarından doğrudur. Üçüncü devalvasiyanı mən hələlik gözləmirəm, amma yumuşaq devalvasiya hələlik gedəcək. Mən ümumiyyətlə banklardan heç vaxt kredit götürməmişəm, heç kredit borcumda yoxdur. Və insanları da çox mən məsləhət görərdim ki, mən başa düşəmə ehtiyac var, mənim öz qohumlarım da götürürlər kreditlər və s. məsləhət alırlar. Mümkün qədər az kredit götürsünlər və kredit götürəndə həmişə kredit müqavilələrinə diqqətlə baxsınlar. Kredit müqavilələrini lazım sanırsa vəkillərlə məsləhətləşdirilər ki, orada ciddi problemlər yaranmaz. Mən onu qəbul etmirəm ümumiyyətlə. İstər məmur olsun, istər qeyri-məmur olsun, istər biznesmen olsun, istər millət vəkili olsun. Övladları da yetişir, inkişaf edirlər və s. Və onların öz deməli, internet saytlarında müəyyən variantları göstərməsi, nə bilim, müəyyən kurort sahələrində, o cümlədən ailədə olan vəziyyəti açıq göstərmək və hansısa bahalı minik avtomobilləri verir. Bunları mən qəbul etmirəm. Çünki əhalinin hamısı yaxşı yaşamır. Əhalinin ehtiyacı olan insanlar həddən artıq çoxdur. Ölkə müharibə aparan ülkədir. Əhalinin 1 milyon yaxın qaçqını var. Nə qədər hər bir insan, hər bir necə deyərlər, məmur övladı başa düşməlidir ki, belə hərəkətlərə yol vermək heç bir insanlar tərəfindən müsbət qarşılanmır. Azaldan mən də narazıyam, açıq istədiyim. Çünki özüm də bu yaxınlarda Türkiyədə mühacir məlaqdan getmişdim. Bir haqsızlıqla üzləşdim. Yəni, gedəndə buradan özümə geri qayıtmaq üçün biznes bilet almışdım. Amma sonra elə oldu ki, mənim vaxtın dəyişmək oldu. Vaxtın dəyişmək olanda məndən əlavə vəsait tələb edilər. Və özü də vaxtı dəyişməyi Türkiyədə həll eləmədilər. Mütləq mən Bakı ilə əlaqə saxlayıb Bakıda məsələni həll edim. Yəni,
Azalda bilirsiniz nəyə görə bu belədir? Çünki Azal monopolist. Azaldan başqa Azərbaycanda başqa şirkətlər yoxdur. Azal heç bir şirkəti Azərbaycana buraxmır. Ona görə də Azal hökmranlıq edir. Azərbaycanın demək olar ki, təyyarə biznesində və s. uçuş biznesində istədiyi qiymətləri qoyur, qiymətlər aşağıdır, çox yüksəkdir. Digər abi şirkətlər Azərbaycana daxil ola bilmir. Ona görə də belə vəziyyətdir. Mən heç vaxt Azaldan razı ola bilmərəm. Və bir sıra millət vəkillərimiz, hətta hüquq müdafiəçiləri bu məsələlə əlaqədar deməli, öz mövqelərini bildiriblər, mən həmişə onları müdafiə etmişəm, indi edirəm. Valla, mən onu oxudum, sonra özüylə söhbətlədim, onu düzgün başa düşmürlər, nədir? Əvvələ Qarabağ əllərin nə güzəşli olmamalı. Onu başa düşə bilmirəm ki, mən inanmıram ki, Adrəcəbə sözcüsü. Güzəşli mütləq olunmalıdır, hətta biz onların bu vaxta qədər qan pulunu verməmişik. Hansı ki, bu insanla vuruşurlar və s. Onun üzərində çalışır, işləyir. Müraciətlərlə, bir nömrəli 3 dənə müraciət almışam, onun əlaqədar olaraq. Ona görə Qarabağ əllikləri hər cür imtiyazlara layiq insanlardır. Biz onları qorumalıyıq, saxlamalıyıq ki, gələcəkdə biz Azərbaycanın torpaqlarını azad etmək üçün cavanlarımız bunu başa düşdülər ki, yəni biz heç kimi kənarda qoymuyoruz. Və Azərbaycanın dövlət başçısı da ona lazımı çatdıranda, vaxtında məsələləri qaldıranda, o məsələləri həmişə müsbət həll edir. İndi Naxçıvanda belə bir maşın buraxılır. Mən, misal üçün, Naxçıvanda olan inkişafı bir ildir gedib gəldim ona, əvvəllər çox getmirdim. Çox yüksək qiymətləndirmişəm. Və çıxışlarında da demişəm, Naxçıvan tamamilə dəyişir. Naxçıvana düşəndə elə bir ki, Avropa dövlətlərinə düşür. Hətta mən bir sıra icra başçılarına məsləhət gördüm ki, xaricə gedin. Gedin Naxçıvanda öyrənin, baxın, necə təmizdir, necə qayda, qanuna əməl olur və s. Yəni, bu məsələləri mən öz gözümlə gördüyüm üçün deyirəm. Ona görə də o maşın məsələsində də indi Naxçıvan buraxır maşını, əlbəttə, o da satılmalıdır, istifadə olunmalıdır. Amma kim hansı maşını istəyir, bu bazar iqtisadiyyatıdır. İmkanı var, alıb BMW sürəcək, imkanı yoxdur, gedib Jugul alıb sürəcək və s. Mən həmişə istifadə edirəm, internetdə aktivəm, suallar aktivəm. Mən ümumiyyətlə mətbuat üçün açıq adam olmuşam, həmişə. İşlədiyim müddətdə mətbuata heç vaxt bağlı olmamışam. Həmişə öz sözümü deyən adam olmuşam. Millətim üçün çalışmışam, millətim üçün gündə çalışıram və ömrümün axırına qədər də millətim üçün çalışıram. Ümumiyyətlə, aztanlıqlı ailələrin, o cümlədən gənclərin evlə təmin olmasıyla əlaqədar xüsusi proqram var. Cənab Prezident tərəfindən bu proqram təsdiq olunur və siz bilirsiniz ki, artıq 2006-cı ildən boyunca biz ipoteka krediti verməyə başlamışıq. İldə təxminən 40-50 milyon manatlıq ipoteka krediti verir. Haradasa 800.000 nəfər yaxın cavan ailə bu kreditdən istifadə edilir. Amma bütün bunlara baxmayaq, Cənab Prezident sosial evlər haqqında xüsusi qərar hazırladı, fərman imzaladı, verdi. Hətta agentlik təşkil olundu ki, bu agentlik bir fəaliyyət göstərir. Hal-hazırda haradasa mənim aldığım məlumata görə 2000 ailə üçün Yasamal rayonunda Halnıgöl ətrafında belə bir iş aparılır. Yəni, tikinti işlərlə hazırlıq edir, belə iş aparılır, tikinti işləri görünəcək. Şərtlər hələ açıqlanmır. Mən o şərtləri görməmişəm. Amma bizim təkliflərimiz var ki, misal üçün, orada ödəniş çox aşağı olsun. Heç olmasa ailə insanlar peşlər 100 manat verməklə həmin sosial evlərə malik imkanlarına malik ola bilsinlər. Ümumiyyətlə, ev problemi Azərbaycanda çox ciddidir, mən sizə açıqlayım. Bu, yalnız Bakıya aiddir, iri şəhərlərə aiddir, o cümlədən rayonlardadır. Yəni, rayonlara çox gedib yerləmişim, Azərbaycanlar, digər zonlara. İnsanlar, qəbul edən insanlar ev tələb edirlər, ev istəyirlər, torpaq sahələri yoxdur, torpaq istəyirlər, ev tikəndə kömək edir. Ona görə Cənab Prezident bütün bunları nəzərə alaraq, ona görə sosial evlər barədə belə bir layihənin həyata keçirilməsi barədə start verir. Bu çox gözəl layihədir. Bu layihə məsələn Almaniyada, Türkiyədə çox geniş istifadə olunur. Mənə deyir ki, bu yavaş-yavaş prinsip həyata keçirilərsə, insanlarımız çox ciddi olaraq evdə qısa müddət ərzində təmin ediləcək. Nə bilim, mən bilirsiniz, uzun müddət, ümumiyyətlə, mənim həyatıma baxsınız, mən fəhləlikdən başlamışam. O vaxt Soruş var idi, Soruş fəhlə işləmişəm. Orada işlə, fəhlə, sonra dəzgahda işləmişəm, sonra usta işləmişəm. Sonra baş mühəndis, zavod direktori, bildim. Mən 10 minlərlə insanla işləmişəm, fəhlələrlə. Məsəl üçün, zavoda gəzməklə də mən oturdum fəhlələ.
o mazutlu istiqamda çay içmişim onlarla. Mən onları çox yaxşı başa düşürəm, insanı başa düşürəm, onun ağır vəziyyətini başa düşürəm. Yəni, çalışıram ki, anlayayım. Misal üçün, Milli Məclisdə ən çox şikayət qəbul edən insanlardan biriyəm mən. Siz öyrənə bilərsiniz Milli Məclisdə. Misal üçün, elə gün olmasın ki, mən məktub almayayım, şifahi zənglər olmasın və s. insanlara. Çalışıram ki, mümkün qədər, hətta kömək eləyə bilməsə, müəyyən qədər onun dərdinə şərik olur. Yumuşaldım ki, insanlar problemlə üzləşməsin. Ümumiyyətlə, bu problem çox ciddi problemdir. Azərbaycanın dövlət partisi kənd sərfatının inkişafına diqqəti artırır. Azərbaycan Prezident Administrasiyasının rəhbərliyi də Cənab Ramiz Beylə başda olmalı, bu sahə çox böyük diqqət ayırır. Mən bu işin içindəyəm, bütün məlumatlarım var. Pambıq istehsalıdır, üzümçülüydür, baramaçılıqdır, digər sahələrdir. Bütün rayonlara göstəriş verilir, müəyyən meyvə tərəvəz istehsalından əlaqədar olaraq. Bilirsiniz, ümumiyyətlə, kənd sərfatının inkişafı qeyri-neft sektorunun inkişafında ən önəmli sahələrdən biridir. Biz tez bir zamanda nəyəsə nail olub, irəli çıxmaq istəyiriksə, kənd sərfatına kömək etməliyik. Misal üçün, gələn ilin dövlət büdcəsində ilk dəfə olaraq kənd sərfatına biz 1 milyar manata yaxın vəsait ayırırıq ki, kənd sərfatı inkişaf etsin. Fikir versə, Cənab Prezident güzəştlər kənd sərfatına verir. Pambığın alışı ilə əlaqədar, barama ilə digər məsələlərlə əlaqədar. Kənd Sərfat Nazirinin özündə çox ciddi islahatlar aparılır. Nazirlə mütəmadi mən görüşüm, məsələləri müzakirə edirəm. Rayonlarda çox olaram, mən gedirəm, gəlirəm. Yəni, kənd sərfatını biz inkişaf etdirəcək yüksək səviyyədə. Birincisi, özümüzü ərzaqla təmin edəcək. Problemimiz olmayacaq. Çünki dünyada bu dəfə ərzaq təhlükəsizliyi problemi çox ciddidir. Yəni, ərzağa çox böyük ehtiyac var. İkincisi də qeyri-neft sektorunun əsas qoludur kənd sərfatı. Biz onu inkişaf etdirəcək və xaricə məhsul ixracını çoxalsaq, əlavə dəyər Azərbaycana gələcək, əlavə tohum vəsait gələcək, əlavə valyuta gələcək və biz ondan da yaxşı istifadə edə bilərik. Yəni, bu istiqamətli gələn işləri mən çox yüksək qiymətləndirirəm. Prezident hələ bir 12 il, 13 il bundan qabaq bu barədə göstəriş vermişdir. Biz regionların iqtisadi inkişaf proqramını müzakirə edirdik Gürcistan sarayında. Cənab Prezident hökumətə qarşısında iki məsələ var. Birincisi, Azərbaycanın ərzaq təhlükəsinin təmin edilməsi, ikincisi də qeyri-neft sektorunun inkişafı. Ərzaq təhlükəsinin təmin edilməsinə əlaqədar müəyyən proqramlar oldu, həyata keçirdi və s. Düzdür, biz özümüzü tam təmin etməsində müəyyən qədər ithal edirik xaricdən. Amma müəyyən qədər burada müəyyən müsbət addımlar atıldı. Tam yenə də mən razı deyiləm bu sahənin əlaqədar. Amma qeyri-neft sektorunun əlaqədar əlbəttə problemlərimiz çoxdur. Qeyri-neft sektorundadır, kənd sərfatıdır, sənayedir, turizmdir, bir də insan kapitalıdır. Bu 4 əsas sahə. Kənd sərfatı indi böyük start verilir. Sənayedən əlaqədar da, mən indi baxdım, Cənab Prezidentin bir neçə sərəncamı var. Sumqayıt şəhərində böyük kino parkı, sənaye parkı tikdir. Mingəçevirdə böyük sənaye parkı. Sadəcə, bu yaxınlarda biz getmişdik, bütün komitə üzvləri Qaradağ rayonunda oldu, böyük liman şəhərci orada tikilib. Haradasa 200-ə yaxın insan yaşayan bir böyük liman şəhərci orada tikilib. Mingəçevirdə qeyd edim sizə, Balaxanda böyük bir kompleks tikilib istifadə edilib. Yəni, bu sahəyə diqqət artırılır. Amma biz burada bir qədər gecikmişik, çox gecikmişik. Çünki bir vaxtlar idi, Azərbaycanın imkanları çox böyük idi, vəsait çox idi. Onda biz lazım idi ki, zavodlarımızı, fabriklərimizi inkişaf etdirək. Müasir texnologiyanı Azərbaycana gətirək ki, Azərbaycana ciddi problem olmasın. Amma indi də, yəni 1-2-3 ilə biz bunu inkişaf etdirək, bu sahələrdə problem olandır. Tam əlbəttə doldura bilmək, çünki neft tamamilə başqa qiymətə satılan məhsuldur, strateji məhsuldur və Azərbaycan üçün ən önəmli məhsullardan biridir, neft ixrac edən ülkələr kimi. Amma pambıq da strateji məhsuldur, amma pambığın istehsalı müəyyən qədər ciddi zəhmət tələb edir. Bizim yadımıza gələn Sovet dövlətində pambıq istehsalını insanlar nə qədər əziyyət çəkirlər və s. İndi bu il bizim aldığımız məlumata görə Cənab Nazirlə mən görüşdüm, artıq hardasa 60.000 tona yaxın pambıq artıq istehsal olunub, yığılıb. İndi havalar imkan verilmir bir qədər. Hələ bir 30-40 min tonda pambıq sahələrdə var, o da yığılır. Çox gözəl texnikalar Amerika Birləşmiş Ştatlarından getirilib.
pambığın yığılması ilə əlaqədar problem yoxdur. Ona görə də indi bu il hardasa biz 90-100 min ton yığılmışıq, gələn 250-300 ton pambıq istehsalına nail ola bilər. Yəni ciddi sahədə, əmək tələb edən sahədə, amma strateji sahədə. Valla mən də oxudum onu, fikir verdim. Sovet vaxtında məktəblərdə, müəllimlərdə, tibbi hamısını ümumiyyətlə cəlb edirlər, amma indi mən o qədər görməmişəm, işləmişəm, yalnız mətbuatda oxumuşam. İkincisi də bizim texnikamız var, kifayət qədər. O texnikalar olduğu üçün mən elə hesab etmirəm ki, insan əməyinə orada ciddi ehtiyac olsun. Bu sualı mənə həmcə verirlər. Ümumiyyətlə, mən mövqeyimi çoxdan bildirmişəm. Dollarla əlaqədarlar. Mən elə bir il bundan da var. Dolların hansı səviyyəyə gəlib çıxacağını demişdim. Manatın necə inflyasiya, devalvasiya olacağını söyləmişdim. Fakt gəldi öz yerini tutdu. İndi də mən yenə deyirəm ki, manatın son həddi deyil. Manat yenə ucuzlaşacaq. O vaxta qədər ki, tələblə təklif bazarda öz əlini tapsın. Manat gəldi bazarda öz həqiqi real qiymətini tapsın. Mən misal üçün razı deyirəm ki, bir manatı qoruyub saxlamaq üçün Mərkəzi Bank və neft fonda əlavə vəsait xərcləsin. Biz ehtiyatımızı nəyə xərcləmək? Ola bilər sabah dünyada elə bir ciddi proseslər baş verər ki, müharibələr baş verər ki, bizim ehtiyatımız tükənər. Və ikinci də Azərbaycan torbalarını işğal edilməlidir. Ona görə də bu çox ciddi prosesdir. O ki, halda Amerikada federal ehtiyatlar sistemində bu faiz dərəcəsinin artırılması bu gözlənilən. Çünki onlar noyabrda bunu eləməliklər etmədilər. Dekabr ayında saxladılar, amma indi bilirsiniz, yanvarın 20-sinə qədər hələ köhnə prezident fəaliyyət göstərir. 20-sindən sonra, inanırsından sonra Donald Trump faktiki olaraq yeni prezident kimi fəaliyyət göstərir ki, onda görə hansı siyasət ortaya qoyulacaq. Amma əlbəttə faiz dərəcələrinin artması istər-istəməz Azərbaycanın öz təsirini göstərir. Bilirsiniz, bu məsələ həmişə gündəlikdə olur. Mütəmadi olaraq bu məsələyə biz toxunuruq. Milli Məclisin iclaslarında toxunuruq. Mən İqtisadi İnkişaf Nazirliyində müəyyən danışıqlarımız olur. Onlar da bu barədə çox fikirləşirlər, düşünürlər, müəyyən işlər görürlər. Bizim sahibkarlar özləri də fikirləşməlidir. Mən başa düşürəm. Bir var malı xaricdən gətirirsən, sən gedib onu dollarla, avroyla alırsan. Və avro dollar bağlaşdığı üçün bu malın qiyməti bağlaşmalıdır. Bu başqa cür mümkündür. Bir də var ki, Azərbaycanda istehsal olunur. Düzdür, Azərbaycanda istehsalla müəyyən malaya xam mal xaricdən gəlirsə, qiymət artımı olur. Amma obyektiv qiymətlər deyil, çoxu süni qiymətlər artımır. Bundan istifadə edilir. Mən bu dərman istehsalında bunun şahidi oldum. Dərmanın qiymətini süni neçə dəfə artırdılar, sonra dövlət başçısı məcbur oldu dərmanın qiymətini tənzimləməsi haqqında qərar qəbul edir. İndi də İqtisadi İnkişaf Nazirliyinin xüsusi departamenti var. İstehlakçıların hüquqlarını müdafiə departamenti, o bu işlə məşğuldur. Və çalışmaq lazımdır ki, qiymət artımı süni olmasın, obyektiv olsun. Və sahibkarlar da başa düşməlidir ki, biz hamımız Azərbaycanlıyıq, süni qiymət artımına yol verməsin. Mən inanmıram neftin qiymətini artsın. Neftin qiymətinin artması üçün dünyada siyasət dəyişilməlidir. Dünyada gedən müharibələrə son qoyulmalıdır. Bütün müstəvidə, yəni bərabər müstəvidə diyaloglar təşkil olunmalıdır. Rusiya, Ukraynadan əl çəkməlidir. Nə bilim, Krımdan əl çəkməlidir və s. digər məsələlər. Ərəb dövlətlərində gedən bu müharibələr hamısı tutarmalıdır, bitməlidir. Görək, indi Amerikada seçilmiş yeni dövlət başçısı hansı siyasətə aparacaq. Həmişə deyirlər ki, neftin qiyməti, mən həmişə deyirəm ki, neftin qiyməti siyasi məsələdir. Neftin qiyməti birjalarda müəyyən olunur. Neftin qiyməti daha çox kabinetlərdə müəyyən olunur. OPEC təşkilatıdır, Amerika Birləşmiş Ştatlarıdır, Avropa dövlətləridir, digər neftindən ixrac dövlətləri. Siz fikir verin, axırıncı 2 ayda OPEC və qeyri-neft ixrac edən dövlətlər, OPEC-ə daxil olmayan dövlətlər yığışırlar, bir orta məxrəcə gələ bilmir. İran deyir ki, mən neçə ildir neft ixrac etmirəm. İndi başlamışam, embargo məndən götürüb, onu orada neftin ərdəstəyəm, orada satacaq. Yəni, burada çox ciddi məsələlər var, orada bu asılı umumlu siyasi vəziyyətdə. Mən yaxın, ümumiyyətlə 2017-ci il neftin ciddi artımını gözlərim. Haradasa 45, 50, 55 dollar seviyəsində gözlərim. Müəllimlərin maaşı indi müəllimlərin atestasiyası aparılır, müəllim klassifikasiya sistemi həyata keçirilir. Yanvarın 1-dən də bu proses davam etdiriləcək. Yanvarın 1-dən
müəllimlərin maaş haqqında ciddi proses gedəcək. Yəni, o müəllimlər attestasiyadan keçirir, imtahan veriblər və s. Orada maaş problemi olan deyil. Yəni, bu sahə üzrə Təhsil Nazirliyi çox ciddi islahatlar aparır.